Su polisləri Xəzər dənizinin dibi ilə çəkilən müxtəlif təyinatlı kabelləri kəsərək oğurlayan və körpə nərə cinsli balıqları qanunsuz olaraq ovlayan şəxslərə qarşı əməliyyatlar keçirib. Əməliyyat Daxili İşlər Nazirliyi su nəqliyyatında polis idarəsinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən keçirilib. Əməliyyat zamanı Xəzər rayonu Zirə qəsəbəsi istiqamətində dəniz sahilində vətəndaşlar Elman Nəsirov, İlqar Əhmədov və Mövla Dövlətov saxlanılıblar. Onlara məxsus mühərriklə təhsis edilmiş qayığa baxış zamanı həmin şəxslərin dənizdən kəsərək oğurladıqları ümumi çəkisi 200 kilogram olan müxtəlif ölçülü və təyinatlı kabellər aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər əvvəlcə balıq tutmaq üçün müvafiq dövlət qurumlarında kvotalar əldə ediblər. Xəzər dənizinə balıq tutmaq adı ilə gedən dəstə üzvləri orada bunun əvəzində suyun altı ilə gedən kabelləri kəsərək ələ keçiriblər. Bu şəxslərə məxsus mühərriklə təmin edilmiş qayığa baxış zamanı isə bir dənə də olsun balığın aşkar edilməməsi onların əsl məqsədlərinin məhz sualtı kabelin xətlərini oğurlamaq olduğunu deməyə əsas verir. Su nəqliyyatında polis idarəsinin brakonyerliklə mübarizə bölməsinin əməkdaşlarının Xəzər dənizinin Sumqayıt şəhəri Corat qəsəbəsi istiqamətində keçirdikləri növbəti tədbir zamanı isə qanunsuz balıq ovlamaqla məşğul olan Rafət Ayvazov və Hikmət Səmədov saxlanılıblar. Onlara məxsus asma mühərriklə təhsis edilmiş qayığa baxış zamanı Xəzər dənizində ovlanması qəti qadağan edilən nərə, eləcə də digər cinsli balıqlar aşkar edilib. Araşdırma zamanı saxlanılan şəxslərin icazələri və kvotaları olmadan müvafiq dövlət qurumları tərəfindən saylarının çoxaldılması üçün Xəzər dənizinə buraxılan körpə nərə cinsli balıqları qanunsuz tutduqları məlum olub. Aşkar edilən nərə balıqları polis əməkdaşları tərəfindən təkrar Xəzər dənizinə buraxılıb. Bunu niyə tutursunuz siz? Və bu bala bu günahdır. Allah bu günahdır. Bunu belə götürməzdə, bunu Allah götürər. Alacaqlar, dəş. Onun əti yoxdur. Ona bax, siz bunu necə tutursunuz? Bax. Onun əti yoxdur. Xırəşdir. Belə balıq tutarlar. Çıxılı çıx, hələ bax sağdırlar, görürsən. Bunu buraxın dənizə. Qanunsuz balıq ovu ilə məşğul olan Rafət Ayvazov və Hikmət Səmədov barəsində qanunla nəzərdə tutulan qaydada tədbirlər görülüb. Su polisləri tərəfindən həmçinin adı qırmızı kitaba düşən quşların ovlanması və ekoloji cinayətlər törədən şəxslərin müəyyən edilməsi istiqamətində də tədbirlər davam etdirilir. İdarənin inzibati ərazisinə daxil olan Qızlağac Dövlət Qoruğu, Abşeron, Ağköl, Şirvan Milli Parklarında, Sarısu, Şahdağ Milli Qoruğu ərazisindəki su hövzələrində, Xəzər dənizinin Siyazan rayonu, eləcə də Sumqayıt şəhəri Hacı Zeynal Abdin Tağıyev qəsəbəsi istiqamətində qanunsuz olaraq balıqçılıq və ovçuluqla məşğul olan adı qırmızı kitaba düşən quşları ovlayan şəxslərə qarşı da mübarizə tədbirləri mütəmadi olaraq davam etdiriləcək. Onu da qeyd edək ki, Daxili İşlər Nazirliyi su nəqliyyatında polis idarəsinin əməkdaşları bundan sonra da Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə birgə mütəmadi olaraq paytaxt ərazisində, eləcə də bölgələrdə yol kənarında icazələri olmadan balıq satışı ilə məşğul olan şəxslərlə profilaktik söhbətlər aparılacaq. Qanun pozuntusuna yol verənlər barəsində müvafiq tədbirlər görüləcək.